Ötən gün Prezident İlham Əliyev bölgəyə səfəri çərçivəsində Aksu'da da olub və Aksu'da Prezidentin tanış olduğu obyektlərdən biri də Aksu Aqropark idi. Biz hazırda həmin Aqroparkdayıq və sizə Aqroparkla həm də bizi Aqroparkla tanış edəcək şəxs Aqroparkın direktoru Atababa İsayevdir. Atababa müəllim, əvvəlcə məlumat verərdiniz bu Aqroparkla bağlı. Nə vaxtdan fəaliyyət göstərirsiniz və əsasən hansı sahələri əhatə edirsiniz fəaliyyət? Xoş gəlmişsiniz. Məlumunuz olduğu kimi Aksu Aqropark 2018-ci ildə möhtərəm cənab prezidentin tapşırığı ilə fəaliyyətə başlayan aqroparkdır. Ümumi olaraq fəaliyyətimiz əkinçilik və heyvandarlıqdan ibarətdir. 1843 hektar əkin sahələrimiz var. Bu əkin sahələrinin ümumilikdə arpa, buğda, qarğıdalı, yonca bu kimi bitkilər əkilir. Və ümumi olaraq ən son texnologiya, müasir standartlara uyğun texnologiyalardan istifadə eləməyə çalışırıq. Aqrotexniki qaydalara çox yüksək səviyyədə. Görürəm, çox səliqəli bir tövlə var, bəyən operatorumuzda göstərdi. Və ümumiyyətlə, Aqroparkın səliqəsi diqqəti cəlb edir. Buyurun, üzr istəyirəm, sözünü kəsdim. Təbii ki, burada ən çox idxal edəyimiz heyvanlar simental cinsli Avstriya heyvanlarıdır. Və ən çox burada heyvanların idxalı zamanı dövlət dəstəyini çox, həqiqətən dövlət dəstəyini çox görmüşük. Burada bizə İqtisadi İnkişaf Nazirliyi, İqtisadi Zonalarının İnkişafı Agentliyi, Aqrar Xidmətlər Agentliyi, Kənd Təsərrüfatı Nazirliyi, hamısı böyük əməkləri olub, çox böyük xidmətlər olub bu məsələdə. Və ümumi olaraq heyvanların yem təminatın sadəcə öz aqroparkımızın hesabına təmin edirik. Cənab Prezidentimiz də burada olarkən öz məsləhətlərini, öz tövbələrini bizə bildirdi, verdi və ən çox məlumunuz olduğu kimi dünyada gedən siyasi problemlər ən çox buğda qida təminatının təmin eləməyimiz bizim vəzifə olaraq öhdəliyimiz yarandı. Deməli, bundan sonraki əsas prioritetimiz, əsas hədəflərimiz ondan ibarətdir ki, müasir sulama sistemlərinin, pivot sistemlərinin daha da böyük ərazilərə yaymaq. Hal-hazırda bizdə 800 hektar ərazidə pivot sahəmiz var. Bunu daha da çoxaltmaq, çünki məlumunuz olduğu kimi yeni subsidiya qaydaları var. Cənab Prezidentin ərzaqlı dövlət dəstəyi ilə bağlı. Bəli, dövlət dəstəyi ilə bağlı. Bunları nəzərə alaraq əsas ölkənin qida təminatını təmin eləməkdən ötürü əsas hədəfimiz ərzaqlıq buğdağının istehsalını daha da artırmaq. Ki Azərbaycan özünü ərzaqlıq buğdayla təminatını daha da yüksəltsin. Siz dediyiniz kimi bayaq dünyada baş verən siyasi proseslər, münaqişələr Azərbaycanın da qarşısında bir çağırış olaraq bunu qoyur ki, biz özümüz özümüzü ərzaqlıq buğdayla təmin eləməliyik ki, heç kimin arasılı vəziyyətdə qalmayaq bunlarla bağlı. İndi bizim olduğumuz ərazi, bax, burada tövlədir, bu üçüncü, sadəcə üçüncü tövlədir. Bu sağda gördüyümüz yerlərlə bağlı məlumat verəcək zəhmət olmasa. Ümumi olaraq, dediyimiz kimi, aqropark tikinti 10 hektar ərazini əhatə edir və dediyim kimi, müasir texnologiyadan, ən müasir texnologiyadan, çünki aqrotexniki qaydalara riayət eləməkdən ötürü ən müasir texnologiyalar vacib şərtdir. Biz də ən müasir texnologiyanı cəlb eləmişik aqroparkımıza və hazır məhsul anbarımız, toxum silolar anbarı, ən böyük burada üstünlüklərimizdən biri iki zavodun olmasıdır. Toxum zavodu və yem zavodumuzun olması və burada da həm özümüzü toxumla təmin eləmək, öz əkin sahələrimizi, bir də ətraf rayonları ümumi olaraq toxum təminatı ilə təmin eləmək. Siz bu ilə qədər nə qədər buğda deməli, sahəniz var idi və bu dövlət dəstəyi ilə bağlı qərardan sonra hansı dərəcədə artırmaq fikriniz var? Ümumi olaraq dövlət dəstəyindən sonra bizim bu vaxta qədər ərzaqlıq buğda 100-150 hektar ərazini əhatə edirsə, bundan sonra artıq 700-800 qarşıdakı, önümüzdəki illərdə planlarda da bu 1000 hektardan yuxarıya qədər qalxa bilər. Yəni, bir məlumatda mən deyim ki, tamaşaçılarda bir yanlışlıq yaranmasın. Onsuz da bizdə əkin subsidiyası var idi və indi artıq məhsula görə də dövlət dəstəyi nəzərdə tutulur bu yerdə.
Təbii ki, bu da artıq aqroparklarda, fermerlərdə bir motivasiya yaradır ki, əlbəttə ki, hər kəs artıq ərzaqlı buğda əkməyə daha çox meyilli olur. Burada da təbii ki, yenə də dövlətin dəstəyini biz hər zaman hiss edirik bu məsələlərdə ki, fermer daha çox təşviq olunur ərzaqlı buğda əkməyə. Nə qədər işçi çalışır burada və burada mövsümü işlər də var, yoxsa bəli, daimi işçi hamısı? Bəli, hal-hazırda 200 nəfər daimi işçimiz var və ümumi olaraq mövsümü olaraq da bu işçilərin sayı 250-260, hətta 280 nəfərə də qalır. Bu yeni nəsil New Holland kombaynlarında yəqin ki, dövlət dəstəyi ilə Bəli, mütləq. Məlumuz olduğunuz kimi heyvanlarda 60% dövlət dəstəyi olur. Texnikalarda da 40% dövlət dəstəyi olur. Təbii ki, bu da sahibkar üçün çox böyük avantajdır ki, məhsulun vaxtı-vaxtında sahədən bizi götürə bilsin. Bunlar dağlıq ərazidə işləyə bilən kombaynlardandır, yoxsa bu? Bəli, dağlıq ərazidə də işləyir, aran ərazidə də işləyir, hər ikisində fəaliyyət göstərir. Yəni, ən müasir texnikalardır. Və gördüyünüz kimi, burada sizin bizi tanış elədiyiniz hər yerdə hər şey burada müasirdir və təbii ki, burada dövlət dəstəyinin rolu böyükdür. Dövlət çalışır ki, həm suvarma sistemini modernilləşdirsin fermerlər, həm də istehsalat prosesində, əkin prosesində istifadə olunan texnikalar hamısı müasir olsun. Minnətdaram sizə ətraflı məlumata görə. Qeyd edim ki, biz Ağsu Aqroparkdayıq. Ötən gün Prezident İlham Əliyev burada olmuşdu, Aqroparkın fəaliyyəti ilə tanış olmuşdu və Aqroparkın direktoru Atababa İsayev bizə Aqroparkla bağlı geniş məlumat verdi.